Sözlərin sihirli gücü ya da toxunuşu, indi biraz belə sual tam aydın da olmur. Ancaq ki, elə sözlərin sihirli gücü də var, sözlər insana toxuna da bilir, söz insanı sığallaya da bilir, söz insanı döyə də bilir. Baxmayaraq ki, biz bu məsələyə çox vaxt, belə deyək də, bəzən olur ki, bir o qədər də ciddi yanaşmırıq. Belə bir məşhur deyim də var, deyir, qılıncın yarası sağalar, sözün yarası sağalmaz. Ona görə də biz danışarkən elə sözlərdən istifadə etməliyik ki, bu insanların ruhunu oxşasın, bu insanların könlünə təsir göstərsin. Çünki dediyimiz söz bəzən olur ki, kiməsə bir söz deyirik, yaxşı bir söz deyirik, bir ömür onu bizə xatırladır. Elə insan var ki, gərgin olanda, əsəbi olanda elə bir söz deyirik ki, biz onu duruq, ancaq dediyimiz insan unutmur və zaman-zaman da bunu xatırladır. Vay o gündən ki, biz bu sözü dediyimiz insan bizim həyatımızın ayrılmaq tərkib hissəsini təşkil eləsin. Yəni, yaxın doğmalar olsun ki, nə qədər yaşayırsan, bunlar sənin ətrafındadır. Sən də bir dəfə əsəbləşibsən, ağır bir söz deyibsən, üstündən aylar, illər keçib, ancaq insan bunu unutmayıb. Ona görə də indi biz insana qəsəbləşə də bilərik, sevinə də bilərik. Həm sevinəndə, həm əsəbləşəndə elə sözlərdən istifadə etməyə çalışmalıyıq ki, bu bizə irəlidə problemlər yaratmasın. Çünki söz insan həyatını formalaşdıran ən vacib amillərdən biridir. Və mən hər zaman bunu vurğulayıram, bir daha demək istəyirəm. İncildə belə başlayır İncil. Başlanğıcda söz olmuşdu. O ol kəlməsi idi. Tanrı ol dedi və Allah ol dedi. Bu həyat quruldu. Ona görə də sözlərimizə diqqət eləsək, düşünürəm ki, həyatımız da yaxşı olacaq.